Özünü təqdim elə. Abdullah Kənan. Kənan, natural ədədlər nəyə deyilir? Natural ədədlər sərkən istifadə etdiyimiz ədədlərə deyilir. Sıfır natural ədəd deyil. Sadə ədədlər nəyə deyilir? Sadə ədədlər bir-birinə bölünən ədədlərə deyilir. Bir nə sadədir, nə də mürəkkəb. Afərin sənə. Bəs 9 sadədir? 9 xeyir mürəkkəb. Xeyir. 7? 7 bəli. Bəli, sadədir. Yaxşı, mürəkkəb ədədlər nəyə deyilir? Mürəkkəb ədədlər 3 və 3 və daha artıq ədədə bölünür. Ədədləri mürəkkəb ədədlər deyilir. 3 və daha artıq bölən olan ədədə mürəkkəb ədəd deyilir. Məsələn, 9 mürəkkəbdir, sadədir? 9 mürəkkəb. 7? Xeyr. 120? Bəli. Bəli, mürəkkəbdir. Afərin sənə. Yaxşı, Kənan, ədəd orta nədir? Ədəd ortanı tapmaq üçün nə edirik? Ədədləri toplayıb, onu sayına bölürük. Afərin sənə, yaz. 9, 11, 10, 13, 7. Verilmiş ədədlərin ədədi ortasını tap. Ədədlərin cəmi neçə elədi? Ədədlərin cəmi 50. 50 elədi. Neçəyə böldük? Onların sayı neçə idi? 15. 5 idi, bəli. Cavab elədi 10. Afərin sənə. Kənan, bəs moda nədir? Moda ən çox təkrarlanan ədəd. Aha, yazırıq. 7, 13, 21, 7, 4, 9, 13, 4, 7. Verilmiş ədədlərin modası neçədir? 7. Nəyə görə? Çünki ən çox təkrarlanan ədəd 7-dir. Afərin sənə. Yaxşı, Kənan, düzgün kəsir nədir? Düzgün kəsir, məsələn, 7-də, 2, 10-da, 3. Afərin, yəni sürəti məxrəcindən kiçik olan kəsir. Bəs düzgün olmayan kəsir nədir? Düzgün olmayan kəsir 3-də, 5. Aha, yəni? Yəni, sürət məxrəcdən böyük olan. Böyük olan kəsir. Və ya sürətlə məxrəc? Bərabər. Bərabər olarsa, afərin sənə. Yaxşı, Kənan, yaz 7-də 23. Verilmiş kəsirimiz düzgün kəsirdir, yoxsa düzgün olmayan? Düzgün olmayan. Düzgün olmayan kəsirdir. Bu kəsiri qarşıq ədədə çevirək. Oxu yazdığın kəsiri. 3 tam 7-də 2. Afərin sənə. 3 tam 7-də 2. Yaxşı. Silək lövhəni. Kənan, 2-yə bölünmə əlamətindir. Bütün düz ədədlər 2-yə bölünür. 2-yə qalqsız bölünür. Hündürdən danışa. 3-ə bölünmə əlaməti. 3-ə bölünmə əlaməti. Ədədlərinin, rəqəmlərinin cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür. Bəli, rəqəmlərin cəmi 3-ə bölünən ədədlər 3-ə qalıqsız bölünür. Bəs 5-ə bölünmə əlaməti? Sonu ədədlər, ədədin sonu 0 və ya 5 ilə bitirsə, 5-ə bölünür. Bu ədəd 5-ə bölünür. Yaxşı, atıcıl tək natural ədədin cəmi 69-dur. Bu ədədlərdən ən böyüyünün 2 qatını tap. Cəld ola. Afərin. Ən böyük ədədimiz neçə oldu? 25. 25 oldu. 25-in 2 qatı? 25-in 2 qatı 27. 25-in 2 qatı? 50. 50. Afərin sənə. Kənan, yaz. 5 tam %28. Böl 0 tam 10'da 1. Cavab? 52 tam 10'da 8. Aferin. Yazaq. 3 tam %57.
vur 100. Cavab. B. 357. Aferin sənə. Lövhəni sil. Kənan, onluq kəsirlərin yuvarlaqlaşdırılmasından yazacaq. Yazırıq. 4 tam 1237. 1237. Onda birlərə qədər yuvarlaqlaşdır. Yuvarlaq. Cavab? Yəni, cavab 4 tam 2. Verilmiş ədədi 100-də birlərə qədər yuvarlaqlaşdır. Altdan yaz. Cavab? 4 tam 24. Aferin sənə. Yazırsan 3 tam 10.000-də 2424. 2424. Yaz, verilmiş ədədi 1000-də birlərə qədər yuvarlaqlaşdır. Mində birlərə qədər yuvarlaqlaşdır. Cavab 3 tam 1000-də 42. Yəni 242. Bir də oxu kəsri. Cavab 3 tam 1000-də 242. Afərin sənə. Lövhəni silək. Kənan yaz. 2 tam 14. 2 tam 14. Verilmiş kəsirləri müqayisə et. Afərin sənə. 3 tam 59. 3 tam 16. 10'da 6, %16 yox. Aha.